Burada jurnalist interval saytının baş redaktörü, jurnalist Fuat Mədətov buradadır. Qalx ayağa, yaxın gəl zəhmət olmasa, hamınız onu tanıyırsınız. Müğənnilərin qənimidir, bax Ruhəngiz xanım, yəqin tanıyırsın. Müğənnilərin qənimidir Fuat Mədətov. Gəlsin. Gözəl qardaşdır, gözəl insandır. Hə, Fuat bizim qardaşımızdır, ömrün jurnalistika sayəsində xərcləmiş bir insandır. Fuadınki söz oyunudur, həqiqətən. Yəni, bu adama pul denən pulla işi yoxdur, bu adama yaz denən yazır da. Qardaşımızdır, doğmamızdır. İstəyirəm qısa, jurnalistlər çox danışan olur, amma qısa, tez bazar. Təşəkkür edirəm İlçi. Mən bu günləri burada doğma insanları gördüm, burada qazilərimizi gördüm. Əlbəttə ki, belə bir tədbirlərin davamlı olması hər birimiz üçün önəmlidir. Çünki bir dəfə mənə bir sual verdilər ki, biz azərbaycanlıyıq, mən azərbaycanlıyam. Mən də cavabında dedim ki, azərbaycanlı olduğu necə sübut eləyə bilərsən, necə ispat eləyə bilərsən? Bizim öz milli mənəvi dəyərlərimiz var. Bizim öz milli mənsubiyyətimiz var. Biz yeganə xalqıq ki, dövlət, bir çox xalqların dövlətləri var, amma elə xalqlar var ki, onların dövlətləri yoxdur. Biz o mənada çox xoşbəxtik ki, azərbaycanlı olaraq dövlətimiz var. Millət olaraq, xalq olaraq mədəniyyətimiz var, tariximiz var. Biz 86,6 kvadrat min kilometrdən ibarət deyirik. Biz Təbrizdən başlayırıq. Urmiyada bitirik. Dərbənddə bitirik, Tiflisdə bitirik. Biz çox genişik. Avropadan Asiyaya qədər bizim torpağımız var. Mən Azərbaycan dilinə Avropadan danışaram. Asiyada bitərəm. Hər kəs məni başa düşər. Çünki Türkəm, Türk oğlu Türkəm. Siz də Türksüz. Var olun, sağ olun. Təşəkkür edirəm. Fuad, çox sağ ol, getmə. Mən fürsətdən istifadə edib demək istəyirəm ki, Fuad Mədətovdur, Lalə xanımdır, mənəm. Biz de kampaniyanın əməkdaşlarıyıq, Zamiq UNICEF-un, yəni belə deyək, şirkətində çalışırıq. Mən Zamiq müəllim burada yoxdur öz, amma təşəkkür eləmək istəyirəm ki, neçə gün mənə möhlət verdi ki, rahatlıq yaratdı ki, mənəvi dayaq oldu ki, mən bu işlərlə məşğul ola bilim. Mən neçə günlərdir işə getmirəm, ancaq bax bu işlərin arxasındayıq. Var olsun, Z kampaniya da var olsun, rəhbərliyi də var olsun, hər birisinə təşəkkür eləyirəm. Və istəyirəm ki, Lalə xanım, Fuad bəyin intervala saytını başın diplom təşəkkürnaməsini və Lalə xanım da təşəkkürnaməsini qəbul eləsin Könül xanım tərəfindən.